Yeniyetmə sağalmaz beyin virusundan ölüb. Hindistanda nifah virusu 14 yaşlı uşağın ölümünə səbəb olub. Ölkənin Səhiyyə Nazirinin sözlərinə görə uşaq ürək tutmasından sonra ölüb. Bu hadisədən sonra Səhiyyə Nazirliyi profilaktik tədbirlər görməyə başlayıb və müayinələr nəticəsində yüksək risk kateqoriyasında olan 60 nəfər müəyyənləşib. Araşdırmalara görə virus meyvə yarasalarından və donuz kimi heyvanlardan ötürülür. İnsanlarda beyin şişməsi və ölümcül qızdırmaya səbəb olur. Ümumdünya Səhiyyə Təşkilatı nifah virusunun epidemiyaya səbəb ola biləcəyini deyib. Qeyd edək ki, infeksiyanın qarşısını almaq üçün heç bir peyvənd və ya müalicəsi yoxdur.